Bismillah və salatu və salamu alə Rasulillah və alə əlihi və sahbihi və mən valə. Allah təalanın müvəffəqiyyəti ilə İmam Nəvavinin, Allah onu rəhmət eləsin, topladığı 40 hədis kitabçasının şərhini oxuyuruq. Şərh möhtərəm alim Şeyx Muhammed İbn Salih Əl-Üthəymin rahiməhullaha aiddir. Deməli, 25-ci səhifə, Əl-Hədisü-Səni, 2-ci hədis. Ən Umar radiyallahu tealə anhu ayda. Qala, həmçinin Ömər radiyallahu anhudan, Allah ondan razı olsun, rəvayət edilir ki, o belə demişdir. Beynəmə nəhnu cülusun ində Rasulillahi sallallahu aleyhi və səlləmə zətə yevmin. Bir dəfə biz Allah elçisinin sallallahu aleyhi və səlləmin yanında oturmuşduq. Burada bir dəfə və yaxud da ki, bir gün, günlərin bir günü, belə də tərcüm eləmək olar bunu. İz talə aleynə raculun şədidu bəyadı siyəb, شديد سواد الشعر لا يرى عليه أثر السفر ولا يعرفه منا أحد. Birdən ağappaq paltarlı, zil qara saçlı, üst başında da səfərdən bir əsər alamət görünməyən və heç birimizin tanımadığı bir adam yanımıza gəldi. Hatta جلس إلى النبي صلى الله عليه وسلم فأسند ركبتيه إلى ركبتيه ووضع كفيه على فخذه وقال او الله رسولunun sallallahu aleyhi ve sellemin qarşısında əyləşdi və dizlərini onun dizlərinə dayadı. Əllərini də öz budunun üstünə qoyub dedi: Ya Muhammedu akhbirni anil islam. Ey Məhəmməd, mənə İslam haqqında xəbər ver. Fəqalə Rasulullah sallallahu aleyhi ve sellem. Allah elçisi sallallahu aleyhi ve sellem də belə dedi. Cavabında belə dedi yəni: الإسلام أن تشهد أن لا إله إلا الله وأن محمدا رسول الله وتقيم الصلاة وتؤتي الزكاة وتصوم رمضان وتحج البيت إن استطعت إليه سبيلا. İslam odur ki, Allah'tan başqa hak məbud olmadığına və Məhəmmədin Allahın rəsulu olduğuna şahadət gətirəsən. أن تشهد أن لا إله إلا الله وأن محمدا رسول الله وتقيم الصلاة namaz qılasan və tu'tiyə zəkətə zəkat verəsən və tasuma ramazana ramazan ayını oruç tutasan və təhüccəl beytə in istatatə ileyhi səbilə imkanın olduğu təqdirdə Kəbəni ziyarət edəsən, yəni həcc edəsən. Qalə sadaqdır. Qalə burada həmin adam deyir. Sadaqda doğru söylədin dedi. Fəəcibnə ləhu yəsəluhu və yusaddiquhu. Burada hədisi rəvayət eləyən radiyallahu, Ömər radiyallahu bu, bunun sözüdür. Deyir ki, فَعَجِبْنَا لَهُ يَسْأَلُهُ وَيُصَدِّقُهُ. Biz ona təəccüb etdik. Yəni, həm sual verirdi, həm də cavabın doğru olduğunu təsdiqləyirdi. Qalə, yəni həmin adam yenə soruşdu. Dedi, فَأَخْبِرْنَا عَنِ الْإِيمَانِ. Mənə iman barəsində xəbər ver. Qalə, bu qalə Peyğəmbər sallallahu aleyhi ve sellem. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, أَنْ تُؤْمِنَ بِاللَّهِ. Allah'a iman edəsən. وَمَلَائِكَتِهِ. Onun mələklərinə iman gətirəsən və kutubihi və rusulihi və yevmil axiri. Həmçinin onun kitablarına, yəni Allahın kitablarına, rusulihi elçilərinə və axirət gününə, və yevmil axiri axirət gününə iman gətirməndir. Və tu'minə bil qədəri xeyrihi və şerrihi. Ha belə qədərə, onun xeyrinə və şərrinə iman gətirəsən. Qalə sadaqdır. Həmin insan təzədən bir də deyir ki, doğru söylədin. Qalə fəəxbirni anil ihsan. Mənə ihsan barəsində xəbər ver. Allah Rəsulü də buyurdu ki: "Qalə en ta'budallaha ka'annaka tarahu fa in lam takun tarahu fa innahu yaraka." Allah Rəsulü sallallahu aleyhi ve sellem dedi ki: "İhsan odur ki, Allah'a sanki onu görürmüşsən kimi ibadət edəsən, sən onu görməsən də bil ki, o səni görür." Qalə fa akhbirni ani's-sa'a. Sonra həmin adam bir daha soruşdu ki: "Mənə qiyamət günü haqqında xəbər ver. Mənə qiyamət saatı haqqında, qiyamət günü haqqında xəbər ver." Səa qiyamətin adlarından biridir. Qalə məl məsulu anhə bi ələm minəs-səil. Bunun cavabında Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, bu haqda soruşulan soruşandan çox bilmir. Qalə fəəxbirni ən əmaratihə. Elə olanda həmin şəxs bir daha soruşdu ki, onda mənə onun əlamətləri haqqında xəbər ver. Allah Rəsulü da sallallahu aleyhi ve sellem dedi ki, قالا ان تلد الامه ربتها o vaxt ki cariyə öz ağasını dünyaya gətirəcək, yəni bu birinci əlamət. ان تلد الامه ربتها cariyə, yəni qadın kəniz öz ağasını dünyaya gətirəcək.
وأن ترى الحفاة العراة العالة رعاء الشاء يتطاولون في البنيان. Bu da ikinci əlaməti. Sən ayaqyalın, çılpaq və kasıb çobanların hündür binalar tikməkdə yarışdıqlarını görəcəksən. Thumman talaqa. Sonra həmin şəxs çıxıb getdi. Bunu deyən, thumman talaqa sözünü deyən Ömər radiyallahu anh. Fələbistu məliyyən, yəni fələbistu mən. Bir müddət gözlədik, bir müddət keçdi. Thumma qalə və dedi, yəni Allah elçisi sallallahu aleyhi ve sellem, bu thumma qalə, qalə Rasulullah sallallahu aleyhi ve sellem yəni. Ya Umaru, ətədri mən issəil, ey Ömər, sən sual verənin kim olduğunu bilirsənmi? Qultullahu və rasuluhu ələm. Mən də dedim ki, yəni Ömər radiyallahu anh dedi ki, Allah və onun elçisi daha yaxşısını bilir, daha doğru bilir. Qalə, yəni qalə Rasulullah sallallahu aleyhi ve sellem, fəinnəhu Cibril, ətəkum yuallimukum dinəkum. O, Cəbrail idi, sizə dininizi öyrətməyə gəlmişdi. Ravahu Muslim. Ravahu Muslim, yəni bu hədisi İmam Muslim öz səhih əsərində nəql etmişdir, rəvayət etmişdir. Əş-şərh, keçirik şərhə. Qoluhu beynəmə nəhnu cülusun, beynəmə hiyə beynə, və ləkin zidətmə fihə, vəl aslu beynə nəhnu, fəmə zidət littəvkid. Beynəmə kəlməsi beynə mənasını verir. Lakin burada mə də əlavə olunub və beynə mə alınıb, beynəmə. Və bu da əlavə olunduqda nə məna daşır, onu qeyd edəcək. Vəl aslu beynə nəhnu. Yəni, əslində beynə mənasını beynə nəhnudur. Fəmə zidət littəvkid. Buradakı mə sözün daha da güclü vurğulamaq üçün istifadə olunan bir ədaddır. Və cülusun mübtədə. Cülusun sözü oturduğumuz halda cümlədə mübtədadır. Və xabaruhu və həmin cümlənin xəbəri isə İndə Rasulillah sallallahu aleyhi ve sellem. Allah Rasulunun yanında ikən, yanında oturmuşkən, yəni belə. Və zətə yevmin, bu kəlməyə gəlincə, zətə huna tufidun nəkrə. Zətə mənası qeyri-müəyyənlikdir. Ey fi yevmi minəl əyyəm, yəni günlərin bir günü mənasını verir. Və tüstəmələ fil lügəti alə vücuhin mütəəddidə. Yəni, zətə kəlməsi ərəbcədə bir neçə mənada istifadə olunur. Fətərətən təkunu bi mə'nə və bəzən zətə kəlməsi bu mənanı verir. Əvvələn, sahibə. Bir şeyin qadın sahibəsi. Mislu, zətən nitaqin. Ey sahibətun nitaqin. İki kəmərin sahibəsi mənasında. Və tərətən təkunu ismən musulən və bəzən də bağlayıcı rolu oynayır. Bağlayıcı mənasında şir. Kəmə fi lügəti tay. Necə ki, bunu tay qəbiləsinin dilində istifadə edirlər. Və hum qovmun minəl ərəb. Və onlar yəni, ərəblərdən olan bir tayfadlar. Yəstəmilunə zətə bimənə ləti. Yəni, zətə kəlməsini ləti mənasında istifadə edirlər. Kəmə qal İbn-i Məlikin, rahiməhullah, İbn-i Məlikin yəni öz əlfiyyəsində dediyi kimi, Allahına rəhmət etsin, və kəlləti aydan lədeyhim zətə. Yəni, zətə onların dilində, onlarda əlləti mənasını verir, həmçinin əlləti mənasını verir. Bu beyt məşhur min beytlik, qramatikada min beytlik İbn-i Məlikin əlfiyyəsi var. Ondan bir istatdır. Və kəlləti aydan lədeyhim zətə. Fə məsələn, buna misal olaraq, yəqulu, bi'tu aleykə beyti zətə iştəraytu. Ey illət iştəraytu. Yəni, məsəl üçün, onlar belə ifadə işlədirlər. Sənə evimi sattım. Zətə iştəraytu, yəni hansını ki almışdım. Ey illət iştəraytu. Yəni, burada zətə əlləti mənasında şeydir. Və tərətən təkunu bimənə nəkirə dəllətə aləl-umum. Kəmə fi cümlətül hədith, zətə yəvmin. Və həzə ağləb mət üstəmin. Və bəzən də ümumi mənəyə dəlalət edən qeyri-müəyyənlikdə istifadə olunur. Necə ki, bu hədisin cümləsində, hədisdə qeyd olunan cümlədə işləndiyi kimi. Zətə yəvmin, bir gün. Və həzə ağləb mət üstəmin və bir çox hallarda yəni bu mənada istifadə olunur. Sonra hədisdə qeyd olunan İztala'a aleynə raculun cümləsini izah edərkən müəllif buyurur ki, Ər-raculu huna mubham.
Yəni birdən bir kişi çıxdı, bir kişi peyda oldu mənasına gələ biləcək bu cümlə bir adam yanımıza gəldi. Raculuhuna mubhamdir. Yəni racul kəlməsi burada mubhamdır. Məlum olmayan bir şəxs kimi ifadə olunur. Və huva raculun fi şəklihi lakin həqiqətuhu ennehu mələk. Surət olaraq, görünüş olaraq kişi olsa da həqiqətdə o bir mələk idi. Şədidu bəyadı thiyabi. Ey aleyhi thiyabun. Ağappaq paltardaydı. Yəni ki onun üzərində ey aleyhi thiyabun yəni onun üzərində paltar var idi. Şədidu savadi şəri ey ennehu şəbun. Qapqara saçları var idi. Yəni ki o cavan idi. Görünüşcə cavan idi. La yura aleyhi əsarus səfəri. Onun üzərində səfərdən gələnin əlamətləri yox idi. Li'anna thiyabahu bayda wa sha'ruhu aswad laysa fihi ghubar wa la sha'thu as-safar. Deyir ki, çünki onun paltarı ağappaq, saçları qapqaraydı, qaraydı. Leysa fihi ğubar, yəni onun üzərində bir toz torpaq da yox idi. Və la şa'thu səfər. Və həmçinin səfərin dağınıklığı yox idi. Və lihəzə qalə, elə buna görə də deyir ki, la yura aleyhi əsəru səfər. Elə buna görə deyildi ki, onun üzərində səfərin əlamətləri yox idi. Yəni, səfər ona təsir etmiş bir insan deyildi. لأن المسافر في ذلك الوقت يرى عليه أثر السفر. Çünki əvvəllər səfərin əlamətləri müsafirin üzərində görsənirdi. Yəni, fayakunu aş'atu ras. Onun saçı dağınıq olardı, muğbarran üst başı tozlu olardı. Thiyabuhu ghayru thiyabil hadar və paltarı da yəni yerli əhalinin paltarı kimi təmiz olmazdı. Lakin hada la yura alayhi atharu safar. Amma bu şəxs isə Bu şəxsin isə üzərində heç bir əlamət, səfərin heç bir əlaməti yox idi. Və la ya'rifuhu minna ahad. Və bizdən heç birimiz də onu tanımırdı. Ey və leysa min ahlil medinetil ma'rufin. Fəhvə qarib. Və adam, yəni tanınmış Mədinə sakinlərindən deyil idi. Mədinənin tanınmış sakinlərindən deyil idi. Fəhvə qarib. Yəni bu insan yerli əhalidən deyildi. Hətta cələsə ilən nəbiyyi sallallahu aleyhi və səlləm. Yəni o gəlib Peyğəmbər sallallahu alayhi və səlləmin Allah elçisinin yanında qarşısında əyləşdi. Və lem yəqul indəhu li yufid al-ğaya. Yəni burada diqqət edəcək cümlədə Ömər radiyallahu anhu indəhu kəlməsini istifadə eləməyib. Bunda məqsəd yəni culusuhu kana mulasiqan lin-nəbi sallallahu alayhi və səlləm. Yəni burada cümlədə indəhu kəlməsini istifadə etməməsinin səbəbi Allah elçisinin tam yaxınlığında birbaşa tam onunla üzbəüz oturmasına, onun yanında, tam yanında ona bitişik olaraq oturmasının mənasını verməsi üçün indəhu kəlməsindən istifadə eləmir. Və lihəzə qalə və buna görə də deyirdi ki, yəni Ömər radiyalanhu, əsnədə rükbətəyhi ilə rükbətəyhi və vada'a kəffəyhi. Allah elçisini ilə üzbəüz oturub, dizlərini onun dizlərinə dirədi, onların yəni, üzbəüz oturdu, tam üzbəüz və vada'a kəffəyhi və əllərini qoydu. Ey kəf Kaffey hada ar-racul ala fakhidayhi ey fakhidayhi hada ar-racul yani bu kişi əllərini öz budunun üzərinə qoydu. Və leysə ala fakhidayn nabiy sallallahu alayhi ve sellem. Yani Allah elçisinin budlarını üzərinə qoymadı. Və hada min şiddətil ihtiram. Və bu da hörmətin əlamətidir. Yəni insanın qarşısında üzbəüz oturub əllərini də öz dizlərinin üzərinə, yəni buduvun üzərinə qoymağın bu ehtiram əlamətidir. Və qala ya Muhammed. Sonra O dedi ki, ey Məhəmməd, və ləm yəqul ya Rasulallah, liyuhimə ənəhu ərabi. Və fikir versəz burada deyir ki, və qalə ya Muhammed, dedi ki, ey Məhəmməd, və ləm yəqul, amma bu cür ifadə işlətmədi. Ya Rasulallah, ey Allahın elçisi istifadə etmədi. Nə üçün? Liyuhimə ənəhu ərabi. Çöl ərəbi, bədəvi ərəb olmasını bildirmək üçün. Sanki, yəni, bədəvi ərəblərdəndir. Bu təəssüratı yaratmaq üçün. لأن الأعراب ينادون النبي صلى الله عليه وسلم باسمه العلم. Çünki Ərəblər, yəni bədəvi çöl ərəbləri Allah elçisini sallallahu alayhi ve sellem-i öz adı ilə çağırardılar. وأما أهل الحضر فينادونه بوصف النبوة أو الرسالة عليه الصلاة والسلام. Amma Mədinə sakinləri isə Allah elçisini onu elçilik və yaxud da ki nübüvvət vəsfi ilə Yəni, ey Allahın elçisi, ey Allahın peyğəmbəri, ey ya Rasulullah bu cür ifadələrlə çağırardılar. Axbirni anil İslam.
mənə İslam haqqında xəbər ver. Ey məhuval İslam. Yəni İslam nədir? Onun haqqında xəbər ver. Əxbirni anhu. Fəqala el-İslamu an teşhedə en la ilaha illallah və ennə Muhammedən Rasulullah. Və Allah elçisi dedi ki, İslam Allahdan başqa ibadətə layiq məbudun olmadığına və Məhəmmədin onun elçisi olmasını şəhadət gətirməyindir. Təşhəd, ey tuqirru və tətərif, bilisənikə və qalbik. Təşhəd kəlməsinin şahidlik etməyin mənası, ey, yəni onu sən iqrar edirsən bunu və etiraf edirsən həm qəlbinlə, həm də dilinlə. Fələ yəkfil lisən. Yəni, bunu da diqqət eləmək lazım ki, burada yalnız dilin deməsi kifayət eləmir. Və ləbuddə minəl lisəni və qalb. Əksinə, burada dillə qəlbin olması labüddür. Qal Allahu Azza və Cəl, illə mən şəhidə bil haqqı və hum yələmun. Yalnız o şəxslər istisnadır ki, onlar haqqa şahidlik edər və bunu bilərəkdən edərlər. Və i'rabu la ilahə illallah, la ilahə illallah kəlməsinin i'rabına gəlincə, yəni cümlə olaraq təhlilinə gəlincə, bu cümlə, la ilahə illallah cümləsi, Hədihi cümlə ismiyyə mənfiyyə bilə əlləti linəfil cins. Bu cümlə ismi cümlədir və cümlədə istifadə olunan lə kəlməsi linəfil cins, cinsin inkarı mənasına gələn o mənada istifadə olunur. Və deyir ki, və nəfil cins əammun nəfi. Yəni, lə kəlməsinin burada nəfil cins olması daha geniş məna daşıyan nəfidir, yəni inkardır. Yəni, İnkarların ən geniş əhatəlisidir, ən geniş mənalısıdır. Vəsmuha, yəni lənin burada ismi olmalıdır və onun ismi nədir? İləh. İsmi ilahdır, ilah kəlməsidir. Və xabaruha, bəs onun xəbəri hansıdır? Məhzufun. Və təqdiru haq. Xəbəri isə təqdirdədir və haq kimi təqdir olunur. Tərcümədə fikir versək, lə iləhə haqqun olacaq. Yəni, haqlı olan. İlahlıq iddiasında haqlı olan yoxdur. Bura qədər olan tərcüməsi budur, hərfi tərcüməsi. Və qovluhu illə, yəni buradakı illa ədatdır, məhdudlaşdırmaq mənası verir. Vəl-ismul-kərim, lafzul-cələlə, bədəlun min xabarlə, əl-məhzuf. Və leysə xabaruha, liənnə lə nəfiyəlil-cins lə təamələ illə finnəkirat. Vəl-ismul-kərim deyəndə lafzul-cələlə, yəni Allah kəlməsini nəzərə tutur. Burada Lə nəfiyəlil cinsin xəbərinin, yəni haqq sözünün xəbərinin bədəlidir. Vəl ismul kərim lafzul cəlaləti bədəlun min xabari lə əl-məhzuf. Yəni o təqdirdə olan, görsənməyən haqq kəlməsi var idi ki, onun lənin xəbəri idi, o lənin xəbəri idi və Allah kəlməsi də, lafzul cəlalə də, burada qeyd elədiyi kimi, vəl ismul kərim lafzul cəlalə, təqdirdə olan haqq kəlməsinin bədəlidir. Və leysə xabaruha. Və deyir ki, lafzul cəlalə lənin, lə nəfiyəlil cinsin xəbəri deyildir. Xəbərin bədəlidir. Liənnə, nə üçün belədir? Liənnə, çünki lə nəfiyəlil cins lə təaməl illə finnəkirat. Yəni, lə nəfiyəlil cins bu lə yalnız nəkiralara təsir edə bilir. Nəkira, yəni qeyri-müəyyənlikdə olan kəlmələrə təsir edir. Onun xəbəri müəyyənlikdə ola bilməz. Fəsaratil cümlətu fiyhə şeyun məhzufun və huvəl xabar və təqdiruhu haqq. Nəticədə burada, yəni bu cümlədə məhzuf olan, yəni pozulmuş təqdirdə olan xəbər vardır. Yəni cümlənin xəbəri qeyd olunmayıb təqdirdədir və həmin Təqdirdə olan kəlmə də haqq kəlməsidir və cümlə olaraq cümlə belədir. Lə iləhə haqqun illallahu əzzə və cəllə. Yəni, yoxdur haqlı ilah yalnız Allah əzzə və cəllədən başqa. Allah əzzə və cəllədən başqa haqlı ilah yoxdur. Yəni, ilahlığa haqqı olan yoxdur. Yəni, haqqı ilə ibadət ediləcək, ibadətə layiq olan Allahdır. Bu məna verir. Və hünəkə əlihətun, ləkinnəhə əlihətun batilə, leysət əlihətən haqqa. Əslində, ilahlar var, lakin onlar nədir? Əlihə batilə, batil ilahlardır. Yəni, onların ilahlığı haqlı ilahlıq deyil. Yəni, onlar ilah olmağa haqlı deyirlər, layiq deyirlər. Və leysə ləhə min haqqil uluhiyyəti şeyin. Və uluhiyyət haqlarından heç birinə layiq deyirlər onlar. Və yədullu lizəlikə qovluhu ta'alə. Bütün bu dediklərimizə
uca Rəbbimizin, uca Allahın bu kəlməsi də, bu sözü də dəlildir. Zəlikə bi ənnəllaha huvəl haqqu və ənnəmə yəd'unə min dunihi huvəl batil. Bu, ona görədir ki, Allah haqq olandır və onların ondan başqa dua etdikləri batildir. Həc surəsi 62-ci ayə. Allahın müvəffəqiyyəti ilə İmam Nəvavi rahimehullahın topladığı 40 hədis kitabçasının şərhini oxumağa davam edirik. İkinci hədisin şərhi səhifə 28. Müəllif burada "Və ənnə Muhammədən Rasulullah" Məhəmməd Allahın elçisidir sözünü şərh edərkən buyurur. Ey və təşhədə ənnə Muhammədən Rasulullah. Yəni, Məhəmmədin Allahın elçisi olmasına şahidlik gətirəsin. Və ləm yəqul, inni Rasulullah. Mə ənnə siyaqə yəxtədihi li ənnəhu yuxatibuhum. Və burada diqqət etsək görərik ki, Allah Rasulü sallallahu aleyhi ve sellem və ləm yəqul, yəni və ləm yəqul ər-Rasulü. Yəni, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem burada demədi ki, mənim Allahın elçisi olmağıma şahidlik gətirəsən. Baxmayaraq ki, cümlə quruluşu bunu tələb edirdi. Çünki Allah Rasulü sallallahu aleyhi ve sellem həmin şəxsə xitab edirdi, yəni həmin şəxslə danışırdı, söhbət edirdi və deyə bilərdi ki, və mənim Allahın rəsul olmağıma şahidlik gətirəsən. Ləkinnə izharahu bismihil aləm əvkədu və əşəddu ta'zimən. Burada yəni Allah Rəsulunu elçi olmasını adı ilə xüsusi şəkildə qeyd eləməsi ona olan təzimin daha şiddətli və daha özəl şəkildə vurğulamaq üçün idi. Və qoluhu Muhammədən, burada yəni Muhammədən deyəndə kim nəzərdə tutulur? Huva Muhammədu ibn Abdillah. Əl-Həşimi, Əl-Quraşi, min zürriyyəti İsmail. Yəni, İsmail ə.səlamın zürriyyətindən olan Qureyş tayfasının Haşimi qolundan olan Abdullahın oğlu Məhəmməd nəzərdə tutulur. Və leysə min zürriyyəti İsmail, Rasulun Sivah və İsmail ə.səlamın zürriyyətindən, yəni Allah Rasulundan səvayı, Məhəmməd s.ə.v.dən səvayı başqa bir elçi olmayıb. Və huvəl məniyyü bi qovlilləhi tealə ən İbrahim və İsmail, Rabbana vəbəəth fihim rasulən minhum yətlu aleyhim əyətikə. Yəni, və huvəl məniyyü dedikdə, yəni ki, Allah Taalanın İbrahim və İsmail aleyhissalamdan nəql etdiyi bu sözlərində nəzərdə tutulan elçi Muhammed sallallahu aleyhi ve selləmdir. Onlar dualarında belə demişdilər. Necə ki, bunu bizə Allah Taala xəbər verir. Rabbana vəbəəth fihim rasulən minhum. Ey Rəbbimiz, onlara özlərindən bir elçi göndər ki, nə etsin? Yətlu aleyhim əyətikə. Onlara sənin ayətlərini oxusun. Rasulullah, rasulun bir mənə mursan. Rasul dedikdə, yəni göndərilmiş, mursəl nəzərdə tutulur. Rasul sözünün mənası, elçi sözünün mənası, yəni göndərilmiş deməkdir. Və rasulu huvə mən əvxallahu iləyhi bi şər'in və əmərə bi təbliğihi və ləməli bihi. Rəsul, elçi, yəni Allahın elçisi kimdir? O, elə bir şəxsdir ki, huva, mən, əvxallahu iləyhi bi şər'in, Allah ona bir şəriət vəhiy etmişdir və ona həmin şəriəti təbliğ etməyi əmr etmişdir və əmərə bi təbliğihi və ləməli bihi və ona həmin şəriətə əməl etməyi əmr etmişdir. Sonra müəllif, və tuqiməs salə və namaz qılasın. Namazı iqamə edəsin. Ey, əntə ətiyə bihə qaimətən təəmmətən mu'təd ilə. Yəni, ona tam və düz şəkildə riayət edəsən, əda edəsən, həmin ibadəti yerinə yetirəsən. Və kəlməti sala, namaz sözü də burada, təşməlül fəridətə və nəfilətə. Namaz sözü həm fərs, həm də nafilə namazları əhatə edir. Və tu'tiyə zəkətə. Zəkət verəsən, dedikdə, tu'tiyə bi mənə tu'ti. Yəni, tu'ti sözü tu'ti mənasındadır. Vermək mənasındadır. Və zəkətü, zəkət nəyə deyilir? Hiyəl məlul vacibu bəzluhu li mustəhiqqihi. Liminəl əmvali zəkəviyyə təabbudən lilləh. Zəkət, Allaha ibadət məqsədi ilə zəkət mallarından zəkətə layiq olanlara verilməsi vacib olan maldır. Və hiyə zəhəbu vəl fiddatu vəl məşiyyətu vəl xaricu minəl ardı və urudu ticara. Və hiyə, yəni ki, əmvəl-i zəkəviyyə.
zəkat malları hansılardır? Qızıl, əlfidda, gümüş, vəl-məşiyə, malqara, vəl-xaricu minəl-ard, yəni yerdən çıxanlar, bitkilər, yəni, və urudu ticara və həmçinin ticarət malları. Və təsuma Ramazan, Ramazan ayında oruç tutasan. Ey tumsikə anil müfəttirat, təabbudən lillahi tealə, min tulu'il fəcri ilə qurubi şəmsi. Yəni, Allaha ibadət məqsədi ilə orucu pozan əməllərdən uzaq durmandır. Min tulu'il fəcri. Fəcrin çıxmasından ilə qurubi şəmsi. Günəşin batmasına qədər. Fəcrin çıxmasından gün batana qədər Allaha ibadət məqsədi ilə orucu pozan əməllərdən uzaq durmaqdır. Bu, aslu siyam fil lügəti əlimsək. Siyam sözünün, oruc sözünün lügəti mənası, əsli əlimsəkdir. Əlimsək, yəni bir şeydən uzaq durman, yəni bir şeyi etməməndir. Və Ramazan, Ramazan ayı isə huva şəhrul məruf, məlum olan bir aydır. Məbeynə Şaban və Şəvval. Şaban və Şəvval aylarının arasındakı aydır. Və təhüccəl beytə, evi ziyarət edəsin. Ey təqsidəl beytə li ədəin nusuk fi vaqtin məxsusin təabbudən lilləhi ta'alə. Həcc etməyin mənası nədir? Allaha ibadət məqsədi ilə xüsusi vaxta, məxsusi vaxta həcc əməllərini yerinə yetirmək məqsədi ilə Kəbəni ziyarət etməyindir. Sonra müəllif buyurur ki, inistatat eləyi hesəbi ilə, yəni buna gücün çatdığı halda. Qalə sadaqda, sən doğru söylədin. Əl-qailu sadaqda, yəni bu sözü deyən adam Cibril aleyhissələm, Cəbrail aleyhissələm idi və huvə səil. Sual verən də həm elə özü idi, oydu. Doğru söylədin deyən də və sualları verən də Cəbrail aleyhissələm idi. Fəkeyfə yəqulu sadaqda və huvə səil. Necə olur ki, adam sual verir və sonra da onu təsdiqləyir? Cavab, لِأَنَّ الَّذِي يَقُولُ صَدَقْتَ لِلْمُتَكَلِّمِ يَعْنِي أَنَّ عِنْدَهُ عِلْمًا سَابِقًا عَلِمَ بِأَنَّ هَذَا الرَّجُلُ أَنَّ هَذَا الرَّجُلَ أَصَابَهُ فَكَيْفَ يَقُولُ صَدَقْتَ وَهُوَ السَّائِلُ Yəni, sual verən olduğu halda cavabları təsdiqləmək, bu necə olur? Buyurur ki, cavabında, bu sualın cavabında, çünki cavabı təsdiqləyən şəxs bu təsdiqləməsi ilə bildirir ki, həmin adamın özündə bu haqda elm var və bu elmin sayəsində, bu elmin əsasında da verilən cavabın doğru olduğunu təsdiqləyir. Və o məhəllu acəb. Əslində bu da yəni təəccüb doğuran bir məsələdir. Və lihədə təəccəbə səhabə keyfə yəsəluhu və yusaddiqu. Və məhz buna görə də sahabələr sual verib onu təsdiqləməsinə görə təəccübləndilər. Sahabələrin təəccüblənməsi elə məhz buna görə idi. Necə olur ki, bu adam sual verir, sonra da bunu təsdiqləyir. Ləkin səyəti inşallah bəyan hədir. Və bunun açıqlaması inşallah qeyd olunacaq. Əslində, sahabələrdə təəccüb doğurmasının səbəbi buydu ki, yəni təsdiqləmək bu insanın həmin şeylər haqqında məlumatlı olmasından xəbər verirdi. Həmin şəxsin kimliyi məlum deyildi. Yəni, Allah Rasulunun ətrafında olan şəxslər insanı tanımırdılar deyə bu şəxsin sual verib sonra həmin cavabı təsdiqləməsi şərhu hədihil arkənil xamsə. Bu, 5 rükunun əsasın izahı. Ər-rüknul əvvəl, birinci rükun şəhədətu ən la ilahə illallah və ənə Muhammədən Rasulullah. La ilahə illallah və Muhammədən Rasulullah şəhadətidir. Yəni, Allahdan başqa ibadətə layiq haqqı olan məbud yoxdur və Məhəmməd Allahın elçisidir şəhadətini vermək. Və huna məsələ. Burada bir sual ortaya çıxır. Limədə cu'ilə həzəni rüknən vahidən və ləm yücələ rüknəyin. Nə üçün bu iki cümlə ayrı-ayrılıqda deyil də bir rükün kimi qeyd olunub, bir əsas kimi qeyd olunub. Vəl cavabı, bunun cavabı, ənə şəhədətə bihədəyni tübnə aleyhə sıxhatul əməli kullihə. Çünki bütün əməllərin doğruluğu bu iki şəhadətin üzərinə qurulduğu üçün. Ənə şəhədətə ən lə iləhə illallah təstəlcümül ixlas. Çünki lə iləhə illallah şəhadəti insanına ixlası gərəkdirir, yəni ondan ixlası tələb edir. Səmimliyi, sırf əməli sırf Allah üçün etməyi tələb edir. Və şəhədətu ənə Muhammədən Rasulullah təstəlcümül ittibə və Məhəmməd Allahın elçisidir şəhadəti isə ona tabəçiliyi
gərəkdirir. Yəni Allahın elçisinə tabiçiliyi gərəkdirir, onu tələb edir. Və kullu amalin yutaqarrabu bihi ilallahi la yuqbalu illa bihadini şartin. Al-ikhlasu lillah vəl-mutabaatu lirasulillah. Allaha yaxınlaşmaq məqsədi ilə edilən bütün əməllər yalnız bu iki şərtlə qəbul olunur. Allaha ixlaslı olmaqla və Allah Rəsulu sallallahu aleyhi və səlləmə tabiçiliklə. Və mənə ən təşhədən la ilahə illallah, la ilahə illallah şəhadətinin mənasına gəlincə, bunun mənası, ey ən yətəbir al-insanu bilisanihi və qalbihi biənnəhu la məbudə haqq illallahu əzzə və cəl. İnsanın dili və qəlbi ilə Allahdan başqa ibadətə haqqı olan məbudun olmadığını qəbul etməsi, iqrar etməsi və əşhədu, əşhədu kəlməsi biməna, mənası nədir? Uqirru bi qalbi natiqan bilisəni. Qəlbimlə təsdiq edərək, dilimlə deyirəm. Liənnə şəhədətə nutqun və ixbarun ammə fil qalb. Çünki şəhadət qəlbdə olan haqqında dil ilə demək və xəbər verməkdir. Və idə kənə şəhidu bi qalbihi axras, lə yəstatiyun nutq. Amma əgər şahidlik gətirən, şahidlik edən, danışa bilməyən bir şəxdirsə, yəni qəlbi, qəlbində olanı tələffüz edə bilmirsə, fə innəhu yəkfi iqraruhu bil qalbihi lil acz. O, elə bir şəxsin qəlbi ilə iqrar etməsi, qəbul etməsi kifayət edir. Çünki insan yəni, dili ilə tələffüz etməkdən acizdir bu səbəbdən. Və şəhədətu billisən lə təkfi bidəlil ənəl münafiqin yəşhədunə lilləhi əzzə və cəllə bilvəhdəniyyə və ləkinnəhum yəşhədunə biəlsinətiyim. Və burada bir şey də qeyd etmək lazımdır ki, dil ilə şahidlik etmək, yalnız dil ilə şahidlik etmək kifayət etmir. Nəyə əsasən? Çünki münafiqlər Allah Azza və Cəllənin təkliyinə şahidlik gətirirdilər. Lakin bunu dilləri ilə deyirdilər. فَيَقُولُونَ بِأَلْسِنَتِهِمْ مَا لَيْسَ فِي قُلُوبِهِمْ Və onlar qəlblərində olmayan bir şeyi dilləri ilə tələffüz edirdilər, dilləri ilə deyirdilər. فَلَا يَنْفَعُهُمْ Bu da onlara heç bir fayda vermədi, vermir. وَهُمْ يَأْتُونَ إِلَى رَسُولِ اللَّهِ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ يُؤَكِّدُونَ لَهُ أَنَّهُمْ يَشْهَدُونَ أَنَّهُ رَسُولُ اللَّهِ Və onlar həmçinin Allah Rəsulü sallallahu aleyhi və səlləmin yanına gələrdilər və onun Allahın elçisi olduğuna şahidlik gətirərdilər və bunu təkidlə, təkrarən deyərdilər. وَاللَّهُ يَعْلَمُ أَنَّهُ رَسُولُ اللَّهِ Allah bilir ki, o Allahın elçisidir. Yəni, Məhəmməd sallallahu aleyhi və səlləm Allahın elçisi olduğunu bilir. وَلَكِنَّهُ سُبْحَانَهُ يَشْهَدُ أَنَّ الْمُنَافِقِينَ لَكَاذِبُونَ Lakin bununla yanaşı da Allah subhanahu ve teala bütün nöqsanlardan uzaq olan Allah şahidlik edirdi ki, münafiqlər yalan deyirlər. La ilahe illallah kəlməsi nə deməkdir? La ma'budu haqqun illallah deməkdir. Yəni Allahdan başqa ibadətə haqqı olan yoxdur. Allahdan başqa haqlı məbud yoxdur. Və sonra bu kəlməni, bu izahı açıqlayarkən müəllif buyurur ki, وَبِ تَقْدِيرِنَ الْخَبَرْ بِهَذِهِ الْكَلِمَةِ Haq, لَا إِلَٰهَنِنْ لَا مَعْبُودَنِنْ لَا نَفِيَ لِلْجِنْسِنْ Xəbərini haq olmasın, haq təqdir etməklə bunu izah edirkən, bunu biz nə üçün haq olaraq təqdir elədik? Yətəbəyyənu cavab anil işgəl ittəli. Növbəti gətirəcəyimiz suala cavab olacaq. Və huvə keyfə yuqalu la ilahə illallah mə annə hünəkə əlihə tu'bədu min dunilləh. Biz necə ola bilər ki, deyirik ki, Allahdan başqa ilah yoxdur. Halbuki, bilirik ki, Allahdan başqa ibadət olunan ilahlar var. Və qəd səmməhə Allahu əlihətən. Və Allah Teala onları özü ilahlar deyə adlandırıb. Və səmməhə əbiduhə əlihə. Və həmçinin onlara, həmin o ilahları ibadət edənlər də ibadət etdiklərinə ilah deyə müraciət ediblər.
Bu haqda Allahu Teala buyurur ki: "Qala Allahu Teala: Fəmə ağnət anhum alihatuhumul lati yad'un min dunillahi min şey." Onların Allahdan başqa çağırdıqları ilahları onlara heç bir şey fayda vermədi. Və qala Teala: "Əmləhum alihatun tamna'uhum min dunina la yastati'un nasra anfusihim və la hum minna yushabun." Yoxsa onları bizdən qoruya biləcək məbudları mı vardır? Onlar heç özlərinə kömək etməyə qadir deyillər, bizdən də müdafiə oluna bilməzlər. Və qala Teala və uca Allah başqa bir ayədə buyurur ki: "Və lə tədu ma'allahi ilahan axara." Allahla yanaşı başqa bir məbuda yalvarma. "Fəbi taqdiril xəbəri fi lə ilahə illallah naqulu." Və biz "lə ilahə illallah" cümləsindəki xəbəri müqaddər etməklə, yəni təqdirdə etməklə belə deyirik: "Hazihil alaha allati tu'badu min dunillahi hiyal alaha lakinnaha batila." Yəni bu qeyd olunan ilahlar ki vardı Allahla yanaşı, onlara ibadət olunurdu. Onlar da ilahlardı, lakin onların hamısı batil ilahlardı. "Leyset alihatan haqqa." Haqq olan ilahlar deyillər. "Və leysalaha haqqul uluhiyyati min şey." Və onların ilahiləşdirilmək haqqı yoxdur. Uluhiyyətdən onların heç bir payı yoxdur. "Və yədullu lizəlikə qovlullahi əzzə və cəllə." Və bu dediyimizə izzət və cəlal sahibi olan Allah Teala'nın bu ayəsi dəlildir. "Zəlikə bi ənnəllâhə huvəl haqq və ənnəmə yəd'ûnə min dûnihi huvəl bâtil və ənnəllâhə huvəl aliyyül kəbir." Bu belədir. Çünki Allah haqqdır. Kafirlərin ondan başqa yalvardıqları isə batildir. Həqiqətən Allah ucadır, böyükdür. فَإِذَا جَاءَ مُشْرِكٌ إِلَى تِمْثَالٍ يَعْبُدُهُ بِأَنْ يَرْكَعَ لَهُ وَيَسْجُدَ وَيَنْتَحِبَ وَيَخْشَعَ وَرُبَّمَا يُغْمَى عَلَيْهِ فَعِبَادَتُهُ بَاطِلَةٌ وَمَعْبُودُهُ بَاطِلٌ أَيْضًا. Əgər bir müşrik hər hansı bir bütün qarşısına çıxıb ona ibadət edərsə, ona rükû edər, səcdə edər, onun qarşısında hönkürtü ilə ağlayar, ondan qorxar və ola bilər ki, yəni onun qarşısında ürəyi getsin. Bütün bu etdiyi ibadətləri onun batil ibadətlərdir. Və ibadət etdiyi də batildir. İbadəti kimi ibadət olunan da həmçinin batildir. İllallahu, Allahdan başqa. Allah Alamun ala Rabbi azza ve celle la yusamma bihi ghayruhu. Allah izzet ve celal sahibi olan Rabbin adıdır. Onun xüsusi bir ismidir ve ondan başkası bu adla adlandırılmaz. Ve huwa aslu esma'illahi azza ve celle. Ve bu ad bütün Allah Teala'nın diğer adlarının əslidir, əsasıdır. Ve lihaza ta'til esma tabi'atan lahu. Belə buna görə də bütün isimlər, diqqət yetirsəz görərsiniz ki, bu addan ada tabi olaraq gəlir. Yəni bu addan sonra gəlir. Və la yati tabi'an lil asma'i illa fi ayatin wahida. Yalnız bir ayə istisna olmaqla o ayədə orada Allah kəlməsi digər ayəl adlardan sonra qeyd olunur. Və hiyə qulullahi təala, bu da həmin ayədə, o ayədir ki, Allah təala o ayədə qeyd edir ki, ilə siratil azizil hamid. Allah الذي له ما في السماوات وما في الأرض. İbrahim surəsi 1 və 2-ci ayələr. Qüdrətli və tərifə layiqin yoluna tərəf çıxmaq üçün o Allahın ki göylərdə və yerdə nə varsa onundur. Lakin lafzul ismil kerimi huna badalun min al-aziz. Cümlə quruluşuna görə al-aziz kəlməsindən bədəldir. Və leysət sıfətin. Yəni, burada həmin Allah kəlməsi Əl-Əzizin bədəlidir. Əl-Əzizin sifəti deyil. Sıfə kimi qeyd olunmuyor. Liənnə cəmi'ə ləsmə innəmə təkunu təbiətən lihəzəl ismil azim. Çünki bütün adlar bu əzəmətli ada tabi olurlar. Məsələ. Həl hədihi şəhədətu tudxilul insənə fil İsləm? Belə bir sual. Belə bir məsələ. Kəlmə-i şəhadət insanı İslam'a daxil edirmi? Əl-cavabu na'am tudxiluhu fil-İslam hatta law zananna annahu qalaha ta'awudan. Bəli, onu İslam'a daxil edir və biz yəni bunu qorxusundan
və yaxud da ki, özünü qorumaq üçün etdiyini zənn etsək də belə, bu insanın, bu kəlmə-i şəhadət deməsi insanı İslam'a daxil edir. Fəinnənə nəsimu dəməhu və mələhu. Onun bu kəlmə-i şəhadət deməsi ilə qanını və malını qorumuş oluruq. Və ləv zənənə ənəhu qaləhə kədibən. Hətta onun bunu yalandan deməsini düşünsək də belə, zənn etsək də belə. Və dəlilu zəlikə qissatul müşrikilləzi ədrakəhu Usamət ibn Zeyd radiyallahu anhümə hinə harabəl müşrik. Bu söylədiyimizin də əsası budur ki, Usam ibn Zeyd radiyallahu anhümənin, Allah ondan da, atasından da razı olsun, bir müşriki ardınca qaçarkən baş vermiş hadisədir. Müşrikin hadisəsidir. Fələmmə ədrakəhu Usamə bis seyf, qalə lə iləhə illəllah. Yəni, o vaxt ki, Usamə radiyallahu anh, qılıncı ilə ona yetişdi, həmin şəxs, həmin müşrik, lə iləhə illəllah dedi. Fəqatələhu Usamətu, zannən ənəhu qaləhə təavvudən minəl qatli. Buna baxmayaraq, o lə iləhə illəllah desə də belə, Usamə, yəni ölüm, onun ölümdən özünü qoruması üçün deməsini zənn edərək, dediyini düşünərək, qalə lə iləhə illəllah, o adam, həmin müşrik lə iləhə illəllah dedi, fəqatələhu Usamə. Amma buna baxmayaraq, Usamə onu öldürdü. Nə üçün? Zannən ənəhu qaləhə təavvudən minəl qatil. Usamə elə düşündü ki, həmin insan özünü ölümdən qorumaq üçün bu sözləri dedi. Ey qaləhə li əllə yuqtən. Yəni ki, təavvudən sözünü izah edər ki, təavvudən sözünün mənası nədir? Ey qaləhə, yəni qalə şəhadətə, qalə şəhadətə, yəni şəhadət kəlməsini onun üçün dedi ki, li əllə yuqtən, öldürülməsin. Fəqatələhum. Lakin Usamə radiyallahu anh onu öldürür. Fələmmə uxbirə bizəlikən nəbiyyü sallallahu aleyhi və səlləm cəalə yuraddid. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə bu haqda xəbər verildikdə Allah elçisi bu sözləri təkrarləməyə başladı. Əqatəltəhu bə'də ən qalə lə iləhə illallah. Sən onu o lə iləhə illallah deyəndən sonra öldürdün. Qalə ya Rasulallah, innəmə qaləhə təavvudən. Usamə qalə, yəni qalə Usamə. Usamə belə dedi, ey Allahın Rasulü, o bu sözü, yəni ona sığınaraq dedi, həmin sözə sığınaraq dedi, onu öldürməsinlər deyə dedi. Və cəalə sallallahu aleyhi və səlləmə yuraddi. Buna baxmayaraq Allah Rasulü sallallahu aleyhi və səlləm yenidən təkrar deməyə başladı. Əqatəltəhu bə'də ən qalə lə iləhə illəllah. Sən onu o lə iləhə illəllah deyəndən sonra mı öldürdün? Qalə Usamə. Usamə dedi ki, fətəmənneytu ənnəni ləm akun əsləmtu qablə zəlikəl-yom. Arzuladım ki, kəş ki mən o gündən sonra İslamı qəbul etmiş olardım. Kəş ki mən ondan əvvəl İslamı qəbul etməmiş olardım. Min şiddəti mə vacədə radiyallahu anh. Yəni bu sözü deməyinin səbəbi bu məsələnin çox ciddi olması səbəbindən oldu. Buna görə Usamə radiyallahu anh bu sözləri işlətdi. İzən nəhnu leysə lənə illə zahir. Yəni beləliklə biz deyirik ki, biz yalnız zahirdə görünənlərlə mükəlləfik. Hətta ləv qaləbə alə zanninə ənəhu qaləhə təavvudən. Hətta biz elə zənn etsək ki, həmin şəxs, yəni bu kəlməyə sığınaraq, ölümdən sığınaraq bunu deyirsə də belə, fə innəhə təasimuhu. Yəni, əgər bu sözü deyirsə, bu söz onu qorumuş olur. Nəam, ləv rtəddə bə'də dəlikə qatəlnəhu. Bəli, əgər o bu sözlərdən sonra təzdən İslamdan çıxarsa, mürtəd olarsa, biz onu yenə də, yəni, öldürəcəyik. Və həzə yücədü min cünudil kufri izə əsərəhumul muslimun. Və bu,
Yəni müsəlmanların əsir götürdükləri kafirlər, kafir döyüşçülərinin arasında baş verən bir şeydir. Qalu əsləmnə min əcli ən yəsimu anfusəhum min əl-qatl. Onlar özlərini ölümdən qorumaq üçün biz İslamı qəbul etdik, biz təslim olduq, İslamı qəbul etdik deyərlər. فَيَسْأَلُ الْمُجَاهِدُونَ وَيَقُولُونَ هَلْ نَقْتُلُ هَوْلَى بَعْدَ اَنْ قَالُ لَا اِلَٰهِ اِلَى اللّٰهِ اَمْ لَا. Və döyüşçülər daim bu haqda soruşurlar ki, onlar la ilahe illallah dedikdən sonra bizim onları öldürməyə ixtiyarımız var ya yox. نَقُولُ حَدِيثُ اُسَامَةَ يَدُلَّ عَلَى اَنَّهُمْ لَا يُقْتَلُونَ وَلَكِنْ yuraqabun. Usamə radiyallahu anhunun hədisi dəlildir ki, onlar öldürülmür, lakin onlar nəzarətdə saxlanılır. Fə idə zahara minhum riddə qutilun. Əgər onlardan, İslamdan çıxma bir izhar olunarsa, təzdən İslamdan geri dönmələri görsənərsə, o halda onlar öldürülürlər. Ləənnəhum bi şəhədətə ən lə iləhə illəllah təlzəmuhum əhkəmül İsləm. Çünki onlar la ilahe illallah şəhadətini gətirdikdən sonra artıq İslamın əhkamları onlara vacib olur. Yəni onlar İslam əhkamlarını yerinə yetirmək onlara vacib olur. Fe in kana el kafiru yaqulu la ilahe illallah lakin la yashhadu anna Muhammadan rasulullah fe la yakfihi zalika hatta yaqula Əşhədu ən la iləhə illallah və əşhədu ənə Muhammədən Rasulullah. Əgər hər hansı bir kafir yalnız la iləhə illallah kəlməsini deyərsə, Allahdan başqa ibadətə haqqı olan yoxdur deyər. Lakin və şahidlik edirəm ki, Məhəmməd Allahın elçisidir deməzsə, bu ona kifayət etməz. Fələ yəkfihi dəlik. Hətdə yəqulə ta o vaxta qədər ki, o da Əşhədu ən la iləhə illallah və əşhədu ənə Muhammədən Rasulullah. Şəhadət gətirirəm ki, Allahdan başqa ibadətə haqqı olan ilah yoxdur və şəhadət gətirirəm ki, şahidlik edirəm ki, Məhəmməd onun Allahın elçisidir. Yəni bu sözü deməyənə qədər yəni onlardan bu onlara kifayət etməyəcək. La iləhə illallah kəlməsini demək, yalnız bu kəlməni demək onlara kifayət etməyəcək. Və alə hədə fəl-kəfiru yədxulu fil-İsləm bi-mücərrədi ən yəqul və buna əsasən deyirik ki, kafir olan bir şəxs İslama la iləhə illallah kəlməsini deməklə İslama girmiş olur. Fəizə kənə yəquluha ləkinnəhu yünkiru risalətən nəbiyyə sallallahu aleyhi və səlləm fələ buddə ən yudifə iləyhə şəhədətənə Muhammedən Rasulullah. Və əgər hər hansı bir həmin şəxs bu sözü deyərsə, yəni la iləhə illallah kəlməsini deyər, lakin Allah Rasulunun elçilik vəzifəsini, Allahın elçisi olmasını inkar edərsə, belə birisi mütləq bu kəlməyə, yəni şəhadət kəlməsinə, la iləhə illallah kəlməsinə, yəni Məhəmməd Allahın elçisidir şəhadətini də əlavə etməlidir. Və fil hədisi şərif və bir hədisdə də belə qeyd olunur ki, Udu'uhum ilə şəhadəti ən la iləhə illallah və ənni rasulullah. Onları Allahdan başqa ibadətə layiq olan ilah yoxdur və mən Allahın elçisiyəm kəlməsinə, şəhadətinə dəvət elə. Qalə Şeyxülislam İbn Teymiyyə, rahiməhullah. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət eləsin, belə demişdir. Və qəd ulimə bil ittar min dinir rəsuli sallallahu aleyhi və səlləm və ittəfəqət aleyhil ümmə. Allah rəsulunun dinindən zəruri ilim, dinindən olan zəruri elmdəndir ki və ümmət də bu məsələdə yekdil rəydədirlər ki ənə əvvələ mə yu'maru bihil xalqu şəhədətu ən la iləhə illallah və ənə Muhammədə Rasulullah. İnsanların ilk öncə əmr edildikləri şey kəlmə-i şəhadəti gətirmələridir. Yəni Allahdan başqa ibadətə haqqı olan ilahın olmadığına və Məhəmmədin Allahın elçisi olduğuna şahidlik gətirmələri tələb olunur. Onlara bu əmr olunur. Və bizəlikə yasirul kafiru muslimən. Və kafir olan şəxs bununla müsəlman olur. Və izə kənə muslimən və şəhidə ən la iləhə illallah. Amma əgər o əgər müsəlman olarsa və
Allahdan başqa ibadətə layiq ilah yoxdur şahadətini gətirərsə və mətə alə zəlikə və belə vəfat edərsə fə innəhu yəkfi li qovlin nəbiyyə sallallahu aleyhi və səlləm. Bu ona kifayət edər Allah Rəsulü sallallahu aleyhi və səlləmin bu sözünə əsasən. Mən kənə axiru kəlamihi minəd dünyə lə iləhə illallah dəxaləl cənnətə. Kimin bu dünyadan köçərkən axır sözü lə iləhə illallah kəlməsi olarsa, o cənnətə daxil olar. Və innə məktəfə bilə iləhə illallah liənnə həzəl meyyit yuqirru biənnə Muhammedən Rasulullah və leysə indəhu fiyhə işkəl. Və bu hədistə lə iləhə illallah kəlməsi ilə kifayətlənməsinin səbəbi budur ki, vəfat edən şəxs Məhəmmədin Allahın elçisi olmasını iqrar edir, onu təsdiqləyirdi, onu qəbul edirdi. Və bu məsələdə onun heç bir problemi olmayıb. Şəhadətu ən la iləhə illallah təstəlzimu ixlasəl ibadəti lillah. La iləhə illallah şəhadəti insandan ibadətdə Allaha ixlaslı olmağı tələb edir. Və yusəmmə həzən nəv'u minət təvhidi təvhidul uluhiyyə. Və tövhidin bu növü uluhiyyət tövhidə adlanır. Və yusəmmə təvhidul ibadə. Və həmçinin ibadət tövhidi də adlana bilir. Liənnə mə'nə la iləhə illallah ey la məbudə haqqun illallah. Çünki la iləhə illallah kəlməsinin mənası Allahdan başqa ibadətə haqqı olan yoxdur mənasındadır. İzən lə tu'bədu qeyrullah. Demək ki, Allahdan başqasına ibadət olunmaz. Fəmən qalə lə iləhə illallah və əgər kim lə iləhə illallah deyərsə və abədə qeyrallah və bununla yanaşı Allahdan başqasına ibadət edərsə fəhüvə kəzib. Belə bir şəxs yalancıdır. İz ənnə həzihi şəhadətə təstəlzumu ixlasəl ibadəti lilləhi azzə və cəl. Çünki bu şəhadət kəlməsi ibadəti izzət və cəlal sahibi olan Allaha ixlaslı etməyi tələb edir. Və tardır riyə vəl-fəxr və məşbəhə dəlik. Və bununla yanaşı riyəkarlığı və fəxr eləməyi və buna bənzər şeyləri özündən uzaqlaşdırmağı tələb edir.